Vasif Talıbovun daha bir qovumu polisdən qovuldu. Ətraflı videoda. Əziz izləyicilər, durmadan sizin üçün yeni xəbərlər hazırlayırıq ki, xəbərdən xəbərdar olasınız. Bunun üçün kanalımıza abunə olmağı və bəyənib bizə dəstək olmağı xahiş edirik. Öncədən təşəkkürlər. Naxçıvan Ali Məclisinin sabiq sədri Vasif Talıbovun yeznəsinin qardaşı oğlu Fərid Novruzov din sıralarından uzaqlaşdırılıb. Axar az xəbər verir ki, bu barədə Ovqat Kama Daxili İşlər Nazirliyindən bildirilib. Naxçıvanın daxili işlər orqanlarında artıq Fərid Novruzov adlı şəxs işləmir. Məlumatda vurğulanıb. Qeyd edək ki, Naxçıvandan aldığımız məlumata əsasən, Vasif Talıbovun yeznəsi 3 gün əvvəl Siyadud kəndindəki özünə məxsus yanacaq doldurma məntəqəsinin arxasında çayçı açıb və oranı idarə etməyi öz qardaşı oğlu Fərid Novruzova tapşırıb. Fərid Novruzov bu vaxta qədər həm də yol polisi işləyirmiş, deyə məlumatda bildirilib. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.